Salam, nefti bol olan, amma o neftin ona aidiyyatı olmayan, xəyalda zəngin, realda kasıb olan mərhəmətli və dəyərli xalqım. Ümid edirəm ki, 180 manatdan ayırıb dollar ala bilmişsiniz. Baxın, Maliyyə Naziri manatın fatihəsini verib. Manatı yeni Badamdar yamacından üzü aşağı buraxacaqlar düz Xəzər dənizinə üzməyə. Sonra Aydın Bəşirov da gəlsə, Kəmaləddin Heydarovun dalğıcıları da gəlsə, manatı Xəzərdən çıxara bilməyəcəklər. Keçən dəfəki toponluğumuzdan sonra xəbər gəlib ki, bir çox məmurlar məndən inciyib. Deyiblər ki, bizim var dövlətimiz kimin var dövlətindən azdır ki, bizi o siyahıya salmamısan. Niyə tələsirsiniz? Biraz yığın, gün çox, ay çox, növbə sizə də gələcək. Tamaşaçıların yox, məmurların çox sayılı xahişlərini nəzərə alaraq, yeni toponluqla qarşınızdayıq. Başlayaq. Onlardan bəzisi şeir deyir, bəzisi əlcək taxıb ringə çıxır, bəzisi türkəli müğənniyə torpaq hədiyyə edir, bəzisi də hərəkətlərinə görə güllələnir. Yəqin ki, anladınız, bugünkü toponluğumuzun qəhrəmanları səsküylü, qalmaqallı icra başçılarıdır. Ay qəhrəman! 10-cu yerdə türkəli müğənni Pətək Dünçözə torpaq vəd edərək gündəmə gələn Şəki şəhər icra hakimiyyətinin başçısı Elxan Usubovdur. Pətək Dinçöz'ün sözlərinə görə başçı ona torpaq söz verib və o orada ev tikdirib, yayda ora istirahətə gələcəkdir. Artıq valimiz sayəsində, verdiyi söz sayəsində torpaq sahibi olacağım. Vəziyyətdən təlaşa düşən icra başçısı cəld açıqlama verərək bu sözləri deyib. Pətək xanım da şov-biznes əhlidir, ağzına gələni danışır. Ay Elxan müəllim, işin keçəndə belə sərt danışmırdın. İndi nə oldu? Bəs qızına elçi göndərəndə Əlişə atam deyirdin. İcra başçısı təkcə şov-biznesə sevgisi ilə, insanlara qarşı sərt münasibəti ilə yox, həm də var dövləti ilə də məşhurdur. Belə ki, iddialara görə Şəki Oğuz yolunun üstündə yerləşən istirahət mərkəzlərinin bir çoxu icra başçısına məxsusdur. Bundan başqa, Elxan Usubov Şəkidəki süd zavoduna da şərikdir. Həmçinin məlumatlarda o da qeyd olunur ki, Mirzə Fətəli Axundov prospektində yerləşən Şəki Ateli, Kiş kəndindəki Narınqala, Şambağı, Cənnət Bağı, Dağüstü Park deyilən yerdəki Panorama Ateli də Şəki şəhər icra hakimiyyətinin başçısına məxsusdur. 1450 manat maaş alan Elxan Usubovun 5 villasının və Bakıda çox sayda əmlakının olduğu bildirilir. Statistik rəqəmlərə görə son 3 ildə Şəki şəhərinə təxminən 10 milyon manatdan çox maliyyə vəsaiti ayrılıb. Bu pulların isə hara xərcləndiyi bəlli deyil. İşinə çox məsuliyyətsiz yanaşan icra başçısı rayonun idarəsinin müavini Həsən Həsənova həvalə etdiyi bildirilir. O şəhərin bütün tarixi binalarının zirzəmilərini satıb. Zirzəmiləri alanlar isə burada qazıntı işlə aparıb, mağaza tikiblər. Nəticədə isə tarixi binalar təhlükəli vəziyyətə düşüb. Bundan başqa, icra başçısının göstərişi ilə müavin Həsən Həsənov tez-tez sahibkarlarla görüşüb, rayondakı abadlıq quruculuq işlərinin həyata keçirilməsi adı altında pul istəyir. Bundan imtina edən sahibkarlar isə incidilir. Daha bir məqam isə Şəkinin bələdiyyə sədrinin necə seçilməsi idi. Onun icra başçısına nə qədər yaxın olmasıdır. Belə ki, Elxan Usubov müavini Həsən Həsənovun köməkliyi ilə özünün yaxın qohumu olan Elşad İbadovu Şəkiyə bələdiyyə sədri seçdirib. İcra başçısı rayonda böyük sümbül çörək bişirmə sexinin də sahibidir. Sex faktiki olaraq həmin Elşad İbadovun adınadır, amma başçıya məxsusdur. Çörək zavodu tikiləndən sonra rayonda bu bizneslə məşğul olan sahibkarların işi əməlli başlı zəifləyib. Çünki icra başçısı bütün dükan və market sahiblərinə çörəyi məhz ona məxsus olan sexdən almağı tapşırıb. Çörək verən özü çıxsın, verməyənin gözü çıxsın. Çörək verən özü çıxsın, verməyənin gözü çıxsın. Elxan Usubov ona qarşı azacıq müxalifətdə olanları ən qəddar metodlara məhv etməkdən belə çəkinmədi. İndi isə keçək Elxan Usubovun Şəkidəki villalarına. Bizdə olan məlumatlara görə, Elxan Usubovun Şəkidəki bütün obyektləri icra hakimiyyətinin hüquq şöbəsinin müdiri Əhmədiyyə Bəşirovun həyat yoldaşının adına rəsmiləşdirilmişdi. Əhalinin dediyinə görə, indiyə kimi Şəkidə Elxan Usubov kimi ziyankar və qəddar icra başçısı olmayıb. Elxan Usubov 2011-ci ildən indiyə kimi Şəki şəhərinə başçılıq edir. 9-cu yerdə Williamdır. William Wallace yox, İmişlinin məşhur başçısı William Hacıyevdir. Gündəmə prokurorluq orqanlarında çalışan davaya meyilli oğlu Məhəmməd Hacıyevin əməlləri ilə gələn və bahalı həyatı ilə gələn icra başçısı oğlunu ərköyün böyüdüb desək yanılmaraq.
Atasının şəhərin büdcəsindən çırpışdırdığı milyonları eş işrətə xərcləyən, əvvəlcə Qaradağ, sonra isə Nərimanov rayon prokurorluğunda çalışan Məhəmmədin prokurorluq orqanlarında sırf karyera naminə çalışdığı və buna görə də vaxtının çoxunu imkanlı dostları ilə şəhərin elit məkanlarında keçirdiyi bildirilir. İndiyə qədər onun iştirakı ilə paytaxtın məşhur restoranlarında bir neçə dəfə kütləvi dava baş verir. Məsələn, bir müddət əvvəl Bakının ən məşhur restoranlarından biri olan Şirvanşah restoranında William Hacıyevin oğlu ofisiantları döyüb, ofisiantı təhqirlə çağırdığı üçün qalmaqal düşüb. Məsələyə restoran rəhbərliyi qarşısa da icra başçısının oğlu və iki dostu restoranın işçisini əzişdirməyə imkan tapıb. Araşdırmalar nəticəsində o da məlum olub ki, icra hakiminin oğlu həm də bahalı maşın kolleksiyasına sahibdir. Məhəmməd Hacıyevin avtomobil kolleksiyasına bahalı nömrəli Bentley, Land Rover, Mercedes S-Class, həmçinin son model olan Mercedes Gelandewagen də daxildir. Qayıdaq Böyük Hacıyevə. Sonuncu dəfə icra başçısı İmişildə pambıqçıların kütləvi zəhərlənməsi ilə gündəmə gəlmişdi. Çoxları bu hadisədən sonra icra başçının işindən azad olunacağını gözləsə də bu baş vermədi. William Hacıyevin qohumlarından birinin verdiyi məlumata əsasən, icra başçının Bakıda Həsən Əliyev küçəsində milyonerlər məhəlləsində dəyəri 10 milyonlarla ölçülən villası, sahil metrosu üzərindəki dəbdəbəli hündür mərtəbəli binada 5 otaqlı evi, onlarla obyekti Dubayda və Qazaxıstanda biznesi var. Bu isə onun var dövlətinin çox kiçicik bir hissəsidir. Belə demək olarsa, dənizdə bir damladır. 2006-cı ildən icra başçı vəzifələrində çalışan William Hacıyev 2012-ci ildən imişliyə başçılıq edir. Yeri gəlmişkən, William Hacıyevin kapitalı haqda ilk məlumatlar mediyaya onun yaxın qohumu, daha dəqiq desək, atasının əmsi nəvəsi müasir müsavat partiyasının sədri Hafiz Hacıyev tərəfindən verilir. Hafiz Hacıyev bu sözləri demişdi. O, adi bilet satan idi, acından gün orta dururdu. William vəzifədə işlədiyi dövrdə bizim nəslin başına qaxınc oldu. Bu adam hətta doğma qardaşı Eldarı şərləyib rayonda bank müdürü vəzifəsinə çıxartdı. Bizim nəslimiz William üstündən xət çəkib, onu ölülərimizin yasına da bıraxmırıq. O vəzifədən çıxandan sonra vəziyyəti daha dağlamalı olacaq. 8-ci yerdə Mike Tyson'a meydan oxuyan Daşkəsənin icra başçısı Əhəd Abiyevdir. İdmana, xüsusən də boksa olan marağı ilə seçilən icra başçısı gündəmə təkcə boks göstəriləri ilə deyil, həm də sakinlərə qarşı hörmətsizliyi ilə də gəlir. 2016-cı ildə Əhəd Abiyev və Vüsir şirkətinin rəhbəri Tahir Hüseynov Daşkəsəndə evlərin dam örtüyünü dəyişmək adı altında 1 milyon manatı siliblər. Bir müddət əvvəl isə Əhəd Abiyev yaylaq qalmaqalı ilə gündəmə gəlmişdi. Çobanlardan Daşkəsən yaylağına qalxmaq üçün rüşvət tələb edən icra başçısı haqqında hətta prezidentə şikayət də olunmuşdu. Əhəd Abiyevin Bakı şəhərində yanacaq doldurma məntəqələri, istehsalat sahələri, Badamlarda 3 villası, Qaradağ rayonunda milyonlarla manat qiyməti olan bağ evi, Qaxda, Nabranda, Xaçmazda, Qubada istirahət mərkəzləri, otelləri, villaları olduğu bildirilir, amma bunların hamısı onun qohumlarının adınadır. Gələn xəbərlərə görə Elmar Vəliyevin vəzifədən gedişindən sonra Əhəd Abiyev Daşkəsən filiz saflaşdırma kombinatını Kərəm Həsənovdan alınması üçün yenidən hərəkətə keçib. Bir müddət əvvəl kombinatın dəmirləri Vəliyevin Gəncədəki təzə bazarına daşınırdı, Daşkəsənin icra başçısı isə ona bata bilmirdi. Bundan əlavə, Əhəd Abiyev Daşkəsəndə market biznesinə də qorşulub. Rayonda açılan Zəmbil market şəbəkəsinin icra başçısına aid olduğu xəbər verilir. Davakar Əhəd Abiyevin 2003-cü ildə Əli Kərimlə haqqında dedikləri isə çox mübahisələrə səbəb olmuşdu. Səfir işləyən, hörmətli Eldar Həsənov, sabiq baş prokuror, özü də açıqlamasında dedi ki, Əli Kərimov o vaxtı tutulub bayi türməsinə aparılandı, o əməllər barədə məlum. Onun barəsində cinayət işi gedəndə türmədə özünü saxlaya bilmədi və onun pozulması barədə Eldar Həsənovdan xahiş edib ki, siz bunu gizli saxlayın. Mən iqtidar müxalifət arasında körpə olaram və müəyyən o müxalifətdə olan gedişi, prosesləri sizə məlumat verirəm. Bunu Eldar Həsənov özü də çıxışında təsdiq elədi. 7-ci yerdə Sabunçunun icra başçısı Adil Vəliyevdir. Sabunçunu güya öz puluna abadlaşdıran Adil Vəliyevin əksinə rayonun puluna biznesini artırdığı mediyadan ən çox yayılan məlumatlardandır. Yeri gəlmişkən Adil Vəliyev mediyaya qarşı dırnaqarası nəzakəti ilə də seçilən məmurlardan biridir. Bunun nəticəsidir ki, rayona gələr-gəlməz o jurnalistlərlə çoxlu qalmaqallar yaşadı. Adil müəllim.
Adil Vəliyevin içərisində Porsche, Audi, Mercedes, Range Rover, Ferrari kimi modellərin daxil olduğu bahalı maşın kolleksiyası olması gündəmə gəldiyi dövrdə onun bu kolleksiyanı icra başçısı olmazdan öncə əldə etdiyi bildirildi. Çünki başçı Audi, Seat, Porsche, Volkswagen kimi brendlərin daxil olduğu Eurostyle LTD şirkətinin sahibidir. Sadəcə bir əmma var idi ki, qanunla icra başçısı bizneslə məşğul ola bilməzdi. Bu söz söhbətləri görən icra başçısı gəl şirkəti başqa bir yaxının adına keçirdi. Amma bu köhnə variant idi və buna heç kim əsasən də rəhbərliyi inandırmaq olmazdı. Hamını avladı bax, uşaqda fərasətə bax. Yeni icra başçı təyin olan Adil Vəliyev gələr-gəlməz Bakıxanov qəsəbəsində dəmir yolu stansiyası yaxınlığında Aqat Şarlıq sarayı tikdirib. Rayon ərazisində bir neçə göydənən tikdirən başçının Bakıxanov Rezidens yaşayış kompleksinin sahibi olduğu bildirilir. Həmin binalar üçün plastik qapı pəncərələr isə Sabuncuda başçıya məxsus olan böyük sexdə hazırlanır. Sarı gəlin Şarlıq sarayının da sahibi olan icra başçısının toxunulmaz icra başçısı ləqəbi aldığı da bildirilir. Rayon ərazisində tikinti aparanlar üçün isə ən azı 8000 manat stavka qoyulub. Kimin tikintiyə icazəsi yoxdursa, başçının xüsusi qrupu ona göz aydınlığa gəlir. Oxuram sənlərə. Həbib, niyə düşüb saxlamırsınız? Öz başnalığı niyə saxlamırsınız? Hamı göz yumur öz başnalığa. Baxın. 6-cı yerdə Bakının köhnə məhlələrinin və məscidlərinin qənimi İbrahim Mehdiyevdir. Sovetskinin sökülməsi ilə gündəmə gələn İbrahim Mehdiyevin bu söküntüdə Maliyyə Nazirliyinin Dövlət Maliyyə Nəzarəti Xidməti rəisi Cavanşir Yusifovla əlbir olaraq milyonları mənimsədiyi mediada dərc olunmuşdur. Cavanşir Yusifov Gəncə Dövlət Universitetinin rektoru Yusif Yusifovun qardaşıdır. Sakinlərə qarşı xüsusi qəddarlığı ilə seçilən Cavanşir Yusifovun söküntü ərazisinə gəlişi isə xüsusi bir ritual idi. Bunu öz gözlərimlə görməsəydim, inanmazdım. Xidməti avtomobilində əraziyə gələn Cavanşir Yusifovdan öncə rayonun xüsusi polis dəstəsi gəlib qaralıda dayanırdı. Cavanşir Yusifov gəlir, avtomobilindən düşür, sürücü ona başqa ayaqqabı gətirir, ayağındakı bahalı ayaqqabını soyunur və bu qeydiyi bir az köhnəlmiş, amma yenə də bahalı ayaqqabısı ilə əraziyə daxil olur. Doğrudan da gülməli mənzərədir. Siz onu baş nazir postunda təsəvvür edin. Yəqin ki, gəldiyi yollara gül ləçəkləri də səpdirər. Ərgələs qaydaq İbrahim Mehdiyevə. Onun təkcə Bakıda ondan artıq milyonluq obyektləri, İsveçrədə isə böyük əmlaka sahib olması barədə məlumatlar mətbuatda dərc edilmişdi. İbrahim Mehdiyevin kasıbyana obyektlərinin siyasını sizə təqdim edirəm. Eks icra başçısı 2000-ci ildən 2006-cı ilədək Bakı şəhər Xətai rayon icra hakimiyyətinin başçısı vəzifəsində çalışarkən köhnə maşın bazarının arxasında böyük torpaq sahəsini ələ keçirib. Onun sözü gedən rayonda mülkləri bununla bitmir. Belə ki, Bakı şəhəri Sarayeva küçəsi 1, Əhmədli metrosunun yanı Saliton mağazalar şəbəkəsinin yerləşdiyi bina. Baku Electronics MMC-nin Əhmədli filialının binası da ona məxsusdur. Əhmədlidə bir neçə yerdə məşhur hamamları da var. Həmçinin o, Xətai rayonunda bir neçə yaşayış binasında mənzillərin və bahalı villaların sahibidir. İbrahim Mehdiyev 2006-cı ildə Bakı şəhər Yasamal rayon icra hakimiyyətinin başçısı təyin edildikdən sonra Yasamalda da bir sıra 20 milyonluq obyektlərin sahibinə çevrildi. Belə ki, İbrahim Mehdiyev Yasamalda və Əhmədlidə bir neçə uşaq bağçası, diş klinikası, villalar, boş torpaq sahələri əldə etdi. Eklint restoranlar şəbəkəsi, Volvo şirkətinin binası da ona məxsusdur. Eks icra başçının mülkləri bununla bitmir. İbrahim Mehdiyevin Nərmanov rayonunda metronun yaxınlığında iri kompüter mağazası da var. Oğlu Həsən Mehdiyev İsveçrədə yaşayır. O, atasının pullarını bu ölkənin banklarında qoruyur və orada böyük biznes şəbəkəsinə malikdir. Bununla belə Bakıda məşhur Unipark şirkətinin də ortaq şəriki Həsən Mehdiyevdir. Yasamalda İbrahim Mehdiyevin işlərini aparan, özünü az qala icra başçısı yerində sayan əlaltısı Səməd İslamov idi. Söküntü tikinti işlərində bütün şapkalar məhz onun tərəfindən idarə olunurdu. Sovetskinin elə sökülməli yer olduğunu deyənlər, indi başa düşdünüz ki, bu tamaşa əhalinin yaşayış şəraitini düzəltmək üçün yox, Cavanşir Yusifovun, İbrahim Mehdiyevin və Səməd İslamov kimilərinin məhz sizin pullarınız hesabına ciblərini doldurmaq üçün bir imkan idi. Bu ilin iyul ayında körpənin döyülməsi ilə gündəmə gələn Nərgiz uşaq bağçasının da İbrahim Mehdiyevə aid olduğu bildirilir. Media nümayəndələrinə qarşı hörmətsizliyi ilə fərqlənən İbrahim Mehdiyev 2017-ci ildə Hacı Cavad məscidini güya öz başına söktüyü üçün vəzifəsindən azad edildi. Söksəmirəsən olsa bundan bağlı bilən bir iki kəmə sıfama verin. Vermirəm. Milyon vermirəm.
Elə nə deməkdir? Siz səlahiyyətli dövlət malikisiniz. Başda verməlisiniz müsaadəni. Üzünüz çevirək getməklə deyil, mənim BMT bir şey olursa cavab da verməlisiniz. O nə deməkdir ki? Hara edirsən jurnalistin kamerasını, görərsən indi bunun əvəzini. 5-ci yerdə Bayramdır. Yox, Bayram Nurlu yox, Şuşanın Bakıda yaşayan icra başçısı Bayram Səfərovdur. 2009-cu ildə, 1992-ci ildə işğal olunmuş Şuşanın icra başçısı vəzifəsində çalışan Bayram Səfərov Azərbaycan tarixində ən qalmaqalı icra başçılarından biridir. O, Qarabağ uğrunda yox, şəxsi biznesini qorumaq naminə fəaliyyət göstərir desək, yəqin ki, yanılmarım. Şuşa rayon icra hakimiyyətinin başçısı Bayram Səfərovun fəaliyyəti hər zaman diqqət mərkəzində olub. Bu da təbiidir, çünki onun daşıdığı məsuliyyətli vəzifələr ən yaralı problemlərimizlə bağlı olub. Bayram Səfərov Qarabağ torpaqlarının alınmasına yox, özünə hektarlarda torpaq sahələrinin alınmasına güc verib. Müharibə veteranlarından birinin sözlərinə görə, Bayram Səfərovun 21 otaqlı tövləsi var. O, əhalinin suyunun qarşısını kəstirib tövləsinə tərəf yönəldib. Yezidə lənət. Veteranın sözlərinə görə onlar Şuşada döyüşəndə yoldaş Səfərov Bini Hava Limanında özünə gün ağlayırmış. Döyüşlər başlayanda o Şuşanı qoyub qaçıbmış. Onun ölkənin müxtəlif yerlərində, o cümlədən Binə və Sədərək ticarət mərkəzlərində çoxlu obyektləri olduğu bildirilir. 2014-cü ildə ATV-nin sabiq rəhbəri Tağı İbrahimovdan 4,5 milyona villa alan başçı bu barədə verilən suallara belə cavab vermişdi. Hamı villa ala bilər, mən yox. Mən niyə yaxşı şəraitdə yaşamamalıyam? Mənim yaşım var, ömrü boyu əzab əziyyət çəkmişəm, zəhmətlə yaşamışam. Allah sizlərə də qismət eləsin, səmimi qəlbdən xeyir dua verənlərin hamısına qismət olsun. Jurnalistlərlə can-ciyər olan Bayram Səfərovun jurnalistə qarşı elədiyi hərəkətlərə siz özünüz qiymət verin. Yox, danışmaq istəyir. Yığışdı. Dedim yığışdı, çıxırma. Maraqlısı odur ki, Bayram Səfərov bu neçə illər ərzində Qarabağ qayıtmaq üçün nə iş görüb? Ondan fərqli olaraq Qarabağa getmiş Paşinyana qarğış edərək Nikol Paşinyanın Şuşaya getdiyi yerdə qıçları qırılaydı demişdi. Kim sənin kişi baş? Ali? Azərbaycan Respublikası regionlarının 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramının icrasının 4-cü ilinin yekunlarına həsr olunan konfransda Prezident İlham Əliyevin çıxışı zamanı Bayram Səfərovu yuxu tutub və o mürgüləməyə başlayıb. Sonradan o buna belə haqq qazandırmağa çalışmışdı. Allaha and olsun, bilmirəm. O anda yatmışam ya yox. Orada projektorla çox güclü idi, gözümə düşürdü. Mən ya əlimi gözümün üstünə qoyurdum, ya da gözümü yumurdum. Təbii ki, olmamalıydı, amma onu o cür işıqlandırmaq düzgün deyildi. Ani yuxu hamı da ola bilər, özü də orada tək mən yatmamışam ki. Məndən başqa o qədər yatanlar var idi ki, niyə onları vermirlər, məni verirlər. Bayram Səfərovun oğlu Xəlil Səfərov polis orqanlarında çalışır. 20 dekabr 2018-ci il tarixində Bayram Səfərov Dağlıq Qarabağın Azərbaycanlı icmasının idarə heyətinin sədri vəzifəsindən azad edildi. Devlet verdiği serencamlara nəzarət edir. 4-cü yerdə isə 2005-ci ildən icra başçılığına başlayan Zakir Fərəcovdur. O, 2015-ci ildən Sumqayıtın icra başçısıdır. Sumqayıta rəhbərlik etdiyi dövrdən dövlət vəsaitlərini qeyri-şəffaf şəkildə xərcləməsi, büdcə pullarını çırpışdıraraq mənimsəməsi, şəhərin inkişafı üçün görüləcək işləri həyata keçirən tender şirkətlərinin vasitəsilə maliyyəni talan etməsi ilə gündəmə gəlmiş icra başçısı Zakir Fərəcova Sumqayıtın Elmar Vəliyev ləqəbi də verilib. Mediada yayılan xəbərlərdən o da bilinir ki, iş adamı Müqayis Verdiyə Sumqayıtın Dənizkənarı bulvarında Abadlıq Mərkəzi Sür küçəsində təmir tikinti işlərinə rəhbərlik etmiş iş adamıdır. Tikinti bərpa işlərində lazım olan materiallar həmin zərər çəkən sahibkarlardan alınıb. Amma istifadə olunmuş materialların pulu bugünə qədər sahiblərinə ödənilməyib. Müqayis Verdiyev xüsusən icra başçısı Zakir Fərəcovu ittiham edərək bildirib ki, bu məqsədlə dövlətin ayırdığı milyonları özləri yeyiblər. Günahı da onun üstündür.
üstünə atıb həbs etdiriblər. 2016-cı ilin iyununda Sumqayıtda abadlıq quruculuq işləri məqsədi ilə Sumqayıt şəhər icra hakimiyyətinə 10 milyon, 2017-ci ilin aprelində isə yolların təminə yenə də daha 4 milyon ayrılıb. Bu milyonların hara, kimin cibinə getdiyinə dair ortada isə heç bir rəsmi sənəd yoxdur. Bəs ortada nə var? Zakir Fərəcovun bu fəaliyyətin kulminasiya nöqtəsi Baş nazirin müavini, Qaçqınların və Məcburi Köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sabiq sədri Əli Həsənovu Sumqayıtda məğlub etməsi oldu. Əli Həsənovun ailə üzvlərinin Sumqayıtda yaşıllıqları məhv edərək özlərinə restoranlar, biznes obyektləri tikdirdiklərinə dair yazılanların, mətbuata göndərilən şikayətlərin arxasında da məhz Zakir Fərəcovun dayandığını iddia edən mənbə media bildirmişdi ki, bununla keçmiş Qaçqın.com sədrini nəzərdə tutduğu yeni biznes layihələrini dayandırmağa məcbur etmişdi. Zakir Fərəcov uzun illərdən bəri Azərbaycana gətirilən dəyəri 100 min manatlarla ölçülən çılçıraqların inhisarçısıdır. Hətta onun satış üçün gətizdirdiyi çılçıraqların arasında qiyməti 150-200 min manat olanları da var. O, bu çılçıraqları dövlət qurumlarının binalarında da quraşdırır. Keçirilən tenderlərdə təklif olunan bu çılçıraqların qiyməti isə bir neçə dəfə şişirdilib. Bu binalardan biri də Milli Məclisin binasıdır. Üçüncü yerdə Binəqədini təmiz rayon etmək adı altında rayon büdcəsini təmizləyən Xaləddin İskəndərovdur. Sabiq Vergilər Naziri Fazil Məmmədovun yeznəsi olan Xaləddin İskəndərov əsasən Azadlıq prospektində 15 nəfərin ölümü ilə nəticələnən yanğınla gündəmə gəlmişdi. Çoxları bu yanğından sonra onun vəzifədən azad edilərək həbs olunacağını gözləsə də özünün gözü görünməz himayədarı sayəsində bu çətinliyi də atlata bildi. Sonradan məlum oldu ki, elə o binada yanğına səbəb olan plitrin üzlüklər də məhz onun qaynı Fazil Məmmədovun zavodunda hazırlanır. Çox kasıb yana həyat sürən sabiq başçı mətbuata işlətdiyi 15 min manatlıq Vertu telefonuna gəlmişdi. Təsəvvür edin, 937 manat maaş alır və 15 min manatlıq telefon işlədir. Mənə ha bu! Mən ölüm, məni nervidən 100 kilometr deyik. Binəqədi rayonu Zeytunluq adlanan ərazidə əhalinin yarım tikillərdən başqa binalara köçürülməsi işlərində külli miqdarda dövlət vəsaiti mənimsəyən İskəndərovun qulluğunda dayanan mühafizəçi və qulluqçu ordusu isə həqiqətən kralların dəbdəbəli həyatını xatırladırdı. İcra başçısını və oğlunu 6-7 mühafizə maşını müşahidə edirdi. Xaləddin İskəndərovun yasamalı da daxil olmaqla müxtəlif ərazilərdə ondan artıq xüsusi zövqlə tikilmiş milyonlarla ölçülən villasının olduğu iddia olunur. Villalardan biri Binəqədinin Rəsulzadə qəsəbəsində Milyonerlər Məhləsi adlanan ərazidə yerləşir. Qohumluqda sadiq olan yoldaş İskəndərov dayı Fazil Məmmədova da villasının eynisini tikdirərək ona sadiqliyini və minnətdarlığını bildirmişdi. Xüsusi vəsaitlərlə mühafizə olunan bu villaların qiyməti isə 10 milyonlarla ölçülür. Xaləddin İskəndərovun bölgələrdə də çox sayda villalar, mənzilləri və obyektləri olduğu söylənilir. Dayı Fazil Məmmədov kimi ölkədən milyardları çıxaran Xaləddin İskəndərov vəzifədən getdikdən sonra Almaniyaya hicrət etdiyi söylənsə də o bunu təksib etmişdi. Rayon sakinlərinə qan utduran Xaləddin İskəndərovun vəzifədən getməsi klanlararası savaşın bir parçası olsa belə sakinlərin ürəyincə oldu desək yanılmarıq. İkinci yerin sahibi Elmar Vəliyevdir. 2004-cü ildən icra başçılığına başlayan Elmar Vəliyev 2011-ci ildən Gəncəyə rəhbərlik etməyi təyin edilir. Gəncənin eləcə də Azərbaycanın siyasi tarixinə qara hərflərlə düşməyi bacaran Elmar Vəliyevin mal mülkləri insanlara verdiyi zülüm və cəmiyyətə münasibəti isə dillər əzbəri olub. Gəncənin xanı ləqəbi almış bu şəxsin məktəblərin tikilməsi üçün ayrılan əraziləri sotu 12-13 min manatı satdığı gələn ilk xəbərlərdəndir. İcra başçısının söhüşlərlə dolu hərəkətləri bütün iclaslarda adi hala çevrilmişdi. Gəncəli məmurlar artıq Elmar Vəliyevin belə söhüşlərlə zəngin toplantılarına öyrəşmişdilər. O, hər iclasda mütləq kimsə söhürdü. Ən çox sevdiyi xəbərdarlıq isə bu şəhərin yiyəsi mənəm. Gəncədə elə kişi varmı ki, mənim dediyimin əksinə gedə? Kişi varsa, əlimi qoyuram bura. Gəlsin əlini əlimin üstünə qoysun sözləri idi. Məlumatlarda deyilir ki, 20 yanvar mərasimi zamanı icra başçısı bir çox vəzifəli şəxslərə hücum etmişdi və bu Gəncədə heç də xoş qarşılanmamışdı. Ziyalılar din xadimləri Gəncənin polis rəisi General Rasim Musayevdən kömək istəmişdilər. Hadisə ilə bağlı Rasim Musayev Gəncənin icra başçısı ilə görüşmüş və söhbət əsnasında rəis başçı arasında mübahisə yaranmışdı. Əlbəyaxaya çıxdıqları an Rasim Musayev Elmar Vəliyevə kəllə vurmuşdu. Qapını çırpıb gedən Rasim Musayev haqqında dərhal Gəncə prokuroruna
tədbir görməsi haqqında tapşırıq verilmişdi. Hadisədən sonra orada işləyə bilməyəcəyini bilən Rasim Musayev öz ərizəsi ilə istefa verir. Rasim Musayev bir müddət sonra 2015-ci ildə Bakı şəhərində ürək tutmasından vəfat etmişdi. Allah sənə rəhmət eləsin, General Rasim Musayev. Bu ilin iyulunda Elmar Vəliyev qarşı sui-qəsd təşkil olunur və o Gəncə icra hakimiyyətinin qarşısında güllələnir. Onunla yanaşı, onun mühafizəçisi də yaralanır. Hadisəni törətməkdə şübhəli bilinən Yunis Səfərov yaxalanır. Elə həmin anlarda müxtəlif xəbərlər gəlməyə başlayır. Buran Yunus adında oğlandı, hardasa 28-35 yaş arası var belə. Oğlan elə bir ki, bir polisi vurur silahını götürmüşdü, axtarışdaydı belə. Həmin oğlandı, elə bir ki, Gəncədə Qlavını deyən yer var. Qlavının vermağın qabağıdır, biz həmişə ora Qlavını deyirik, elə mərkəzi, Gəncənin mərkəzi, düz icra başçısının yan tərəfi. Orada gəlibdi, taksi şoförlərini şeylikdə təhqir edibdi. Təhqir edibdi, o da ki, oğlan görübdü, qıraqdan dözməyibdi. Yəni, çıxarıb birini telefonun telinə qoyub, üç dənə də buna, biri də bir göz nahiyyəsindən tutur. Ən gülməli bəyanat isə Mirşahindən gəlir. Daim özünü gülüş obyektinə çevirən Mirşahin həmin an bildirir ki, Elmar Vəliyevlə danışıb və o yaxşı olduğunu və iclasda olduğunu bildirib. Hadisənin səbəbi və yeri hər xəbərdə ayrı-ayrı dəyişdirilirdi. Hadisədən sonra vəziyyəti ağır olan başçı xüsusi təyyarə ilə İsrailin Hayfa şəhərində Ramban Dövlət Tibb Mərkəzində müalicə göndərilir. Öldüyü deyilən Elmar Vəliyev Əzrail ilə də razılığa gələrək kəfəni cırır, amma bu ilin avqustunda iş qabiliyyətini itirdiyinə görə vəzifəsindən kənarlaşdırılır. Kim nə deyir desin, fağırın ahı yerdə qalmır. Əhali Elmar Vəliyevin əlindən necə cana doymuşdursa, onun güllələnməsini bayram, onu güllələyən Yunis Səfərov isə xalq qəhrəmanı elan etmişdi. Birincimizin məncə təqdimata ehtiyacı yoxdur. O adı çəkiləndə istər-istəməz üzlərdə gülüş yaradan, müxtəlif dövrlərdə müxtəlif sözləri, çıxışları, aforizmləri ilə gündəmə damğasını vuran Bakının sabiq icra başçısı, baş nazirin hal-hazırki müavini olan Hacıbala Abutalıbovdur. Kim nə deyir desin, istər travmalı olsun, istər olmasın, bu insan pozitivliklə doludur. Amma vay o gündən ki, bu pozitifin ayağını bastalayasan. Mən Elmar Məmmədyarovun çıxışından sonra xarici dil öyrənmək istəsəm də, Hacıbala müəllimin ingilis dilini eşidəndən sonra dedim ki, qurban olaram elə öz dilimizə. My warmest greetings come to you from Baku, one of the most beautiful cities of Europe. Amma sonra gördüm ki, heç öz dilimizlə də arası yaxşı deyil. Ay Hacıbala müəllim, dedim axı, çox da şey eləmə, onsuz da qulaq asan yoxdur. De Elmar Məmmədyarov, Azərbaycanca danışa bilmir, amma hələ də nazirdir. Əlimizdən gələni edədik ki, Azərbaycan xalqının ümumi milliliyidir. Azərbaycanda bu qələbə böyük bir qoşqu ilə qarşılandı. Qoşqu ilə qarşılandı. Qoşqu ilə qarşılandı. Hacıbalı müəllimin Qaraçuxurdakı Bakının müxtəlif yerlərində olan villalarından, biznesindən danışmağa dəyməz. Çünki Bakı kimi bir şəhərə başçılıq edən insanın başqa biznesə ehtiyacı yox idi. Bakının hər addımı icra başçının gəlir mənbəyi idi. Bakı ilə bağlı tenderlər, paytaxtımızdakı hər köşk, hər işıq dirək, hətta o dirəklərdəki elektrik lampaları belə Hacıbalı müəllimə milyonlar gətirirdi. Jurnalistlərə qarşı xüsusi simpatiyası olan Hacıbalı müəllim də övladının qalmaqallı həyatı ilə gündəmə gələn məmurlardandır. Belə ki, İsrafil Abutalıbov hələ 2006-cı ildə gündəmə gəldi və uzun illərdir ki, mətbuatın gündəmindən düşmür. 2006-cı ildə o İstiqlaliyyət küçəsində öz bahalı avtomobilindən enərək elit dükanların birinə qəzəbli halda girir. Oradan 2000 dollarlıq paltarlardan birini alaraq maşının şüşələrini və təkərlərini silib və nümayişkaranə şəkildə cıraraq zibil qutusuna atır. Buna səbəb o olub ki, İsrafilin rəfiqəsi o dükandan həmin paltarı almaq istəyib və satıcılar ona həmin paltarı əyninə geyib yoxlamağa icazə verməyiblər. Sabiq rabitə naziri Əli Abbasovun qızından boşanandan sonra İsrafil uzun müddət Londonda yaşamışdı. İllər sonra vətənə dönən kiçik Abutalıbov tam ayrı qiyafədə meydana çıxmış və hətta atasına işdən çıxması barədə təkid etmişdi. Yayılan digər xəbərlərdə bildirilirdi ki, İsrafil vahabilər kimi qısa şalvar geyinir və saqqal saxlayırdı. Valideynləri buna etiraz etsə də, o heç kimə məhəl qoymadan öz fikrindən dönməmişdi. Evə qapılaraq gündə 5 dəfə namazını qılır, vaxtını yalnız dini ədəbiyyat oxumaqla keçirirdi. Əvvəlki pampeyvari həyatını dəyişən İsrafil evdə valideynləri ilə uzun-uzadı söhbətlər və mübahisələr edir,
onu başa düşmələrini və onların da Allahın yoluna gəlmələrini tələb edildi. Vəhabilərin baş sponsoru adlandırılan İsrafilin adını dəyişib Abu Bəkir qoyduğu da iddia olunur. Xahiş edirəm, gəlin. Gəlin, oturaq, gəl, söhbət. Sizin o soğuk söhbət eləməyə ehtiyacınız var. Dərdinizi gerək deyəsiniz. Əgər dərdinizi aşmasanız, əsasən kişi xayrağı, ürək patlayar, qadın ağlayar, xahiş edirəm, ağlamı qurban olun. Oldu, şey eləmə. Əmin olun, əlimizdən gələni eləyəcəyik. Yaxşı, söz verirsən, şey eləmə, oldu. Gedin, evinizə baxın, gəlin 5 nömrəli. Gəlməsəz də, durun burada, mən gəlib baxın. Yaxşı, icazə verin, öz evinə keçsin, amma bir nəfəri qoşun. Heç xoş qədəm bu cür ağlatmağı bacarmazdı, valla. İki kəlmə ilə kişini necə kövrətdi? Bakıya yağan qarın da günahını Mehman Hüseynovla özündə görən Hacı Bala müəllimin məzəli cavabları sosial şəbəkələrdə trendə çevrilmişdi. Birinci Bakıda ildə ya bir, ya iki dəfə qar yağar. O da 24 saat çəkir. 24 saatdan sonra qarın özü təmizlənir. Yəni əriyir, çıxır, gedir. Amma onunla belə hər hansı Bakıda lap 1 metrdə olsa, qar yağsa, onun təmizlənməsi üçün istənilən qədər Bakı şəhəri İzra Hakimiyyətinin İtaliya, Almaniya və Rusiya texnikası var. Bəni ilə nələrdən istifadə edir? Hazırdır, icazə verində, görürsünüz. Deyirəm sizə, var və bugün də, dünən də sözsüz küçələrdə həmin texnikaları görmüşsünüz. Amma qarın təmizlənməsi üçün maşınların qarı təmizlənməsi üçün o qar qalınlığı yoxdur. Bizdə bu problem yoxdur. Sadəcə olaraq problemi yaradan səninlə mənəm. Qar yoxdur. Son günlərin ən çox danışılan məmurlarından biri olan Hacı Bala müəllim bu ilin aprel ayında vəzifəsindən azad edilərək zirvəyə qaldırıldı. Badamdar zirvəsinə yox, nazirlik zirvəsinə, o baş nazirin müavini təyin edildi. Elə işə təzə başlamışdı ki, bir cümləsi ilə trendə düşdü. Etiraz edən sürücülərlə danışan Abu Talıbovun stand-up-ı müthiş idi. Hətta pərəstişkarları tərəfindən alqışlarla qarşılandı. İzahlar verildi, təbul olundu ya yox? Təbul olunmuyor. Təbul olunsaydı bura gələrdilər nazirlər kabinetinə. Nəyi araşdıraq səni? Allah, bəli. Dərhal sürürsün. Deyiliyorum, 26-sını sürün, heç də eləməmsin. 26-sını bu yana eləmsin. Cəmaat da bilirsin, bilirsin. Qabağımızda ax çörəki, qara çörəyi yiyənləri düşünür. Allah cəlal olsun. İcra başçısı olanda da, nazir müavini olandan sonra da Hacı Bala müəllim uşaqlarla çox mehriban idi. Bəlkə də o onların içində özünün daxili aləmini daha da gözəl bir üzə verir. Nə bilim, deyə bilmərəm. Örsən, olmaq. Yaxşı, amma onunla belə siz mənə qoşursunuz. Düz deyil, mən şəkil çəkdirəcəyəm. Siz mənə gələn borcumu qaytarın. Mənim 4 manatım. Kim 5 alsa? Kim 5 alsa, mən o 4 manatları alıb sizə verəcəm. Hə? Oldu? Bəli. İyi çəkin. Bu il Hacı Bala müəllimin aforizmlərinə natiqliyindən bax salmağa həvəsindən başqa daha bir hobisi üzə çıxdı. Sən demə, bizim Hacı Bala müəllim qəşəng şeir deyilmiş. Valla, bilsəydim yazdığım şeirlərdən verərdim, səsləndirərdi. Bəlkə onun şotuna trendə də düşərdim. Bilmək olmaz. Bu dünya qəmli, kədərli dünya. Bu dünya sevicdən süzülən kədər. Kimi Heydər kimi yaşayıb gedər, kimi mənim kimi çəkər gedər. Vəsf elə məni şair. Vəsf zamanı deyil, afət.
Bəzən nə dediyini özü belə anlamayan Hacıbala müəllimə Bakı haqqında sual vermək, yoxsa söhbət dönəcək 5 manata danışdırılan adamın 10 manata susdurula bilməməsi məsələsinə. Mən bilmirəm, sizi pul maraqlandırır ya başının gözəlliyi maraqlandırır. Siz deyin görüm, sizin gözəlliyinizin qiyməti nə qədərdir? Başımın da gözəlliyinin qiyməti yoxdur. İzmir reymi. Onu nə sıxılır deyim, böz sayı de, sən də bir kişənini söz deyirsən, sonra soxub gedirsən, sağınla böz sürünmə. Həqiqətən itirə-itirə gedirik torpağımızı, ağlımızı, sözümüzü, özümüzü, hərdən də olur ki, elə üzümüzü. Vəzifəyə bir sifətdə gəlir, sonra 100 sifətə giririk. Təqvimin vərəqləri düşdükcə üzümüzdəki sifətlər də düşür, elə hörmətimiz kimi. Hörmətli olmaq, bir sifətdə olmaq və torpaqlarımıza sahib çıxmaq arzusu ilə özümüzə yaxşı baxın. İtirə-itirə gəlirik. Sonu gülümüz de ölüm. Bu kadar çirkaba dözmüyor olmur axı.